Salam, hər vaxtınız xeyir olsun. Bugün ən dadlı döşəmə pulovun hazırlanmasını bölüşürəm. Bunun üçün öncəliklə qazana 1 kilo toyuq əti əlavə edirəm. Toyuq ətinin burada bud, sinə, qanadı var. Ocağın altını açıb toyuğun suyu çəkilənə qədər qovururam. Toyuq ətinin suyu çəkilənə qədər gözəl qovurdum. Üzərinə kərə yağı, 2 ədəd yarım halqa şəklində doğranılmış soğan əlavə edib soğanı yumuşalana qədər qovururam. Soğan yumuşalana qədər qovurdum. Üzərinə çay qaşığının ucu qədər limon duzu, 1 çay qaşığı duz əlavə edib bunları qarışdırıram. Üzərinə limon duzu əlavə edin ki, soğanın şirinliyini götürsün. Artıq hazırdır, bunu bir tərəfə qoyuram. Digər tərəfdə qaynayan suyun üzərinə duz əlavə edib yuyulmuş düyü əlavə edirəm. Qarışdırıb düyünü yumuşalana qədər bişirirəm. Düyü çox gözəl bişdi, artıq hazırdır. Düyünü süzürəm. Süzdükdən sonra üzərinə sarı kök əlavə edib qarışdırıram. Düyü hazır olduqdan sonra toyuq ətinin üzərinə əlavə edirəm. Üzərinə yağ əlavə edirəm. Dəsmallı qapaqla örtüb 50-60 dəqiqə vam odda qoyuram dəmlənsin. Artıq hazırdır. Çox möhtəşəm pulov alındı. Siz necə hazırlayırsınız? Fikirlərinizi bölüşsəniz çox məmnun olaram. Yeni videolarda görüşənə dək sağ olun.